Deməli, bizi sanksiyayla hədələyirlər. Əvvəla, sanksiyadan heç vaxt qorxmaq lazım deyil. Onsuz da 30 il sanksiyada olmuş. Hədələyirlər. Əslində, Konfutsi deyir müharibə insanların qırğını, amma dövlətlərin inkişafı deməkdir. Ölkələrin inkişafı deməkdir. Çünki insanlar daha ağlı düşünməyə məcbur olurlar. İrana sanksiya tətbiq ediblər, 40 ildir. İran ən uzaq vuran balistik raketlərini də düzəldib və sualtı qayıqlarında hələ və nə bilim o, təyyarə daşıyan gəmilərində. Yəni, sanksiya ilə bizi qorxutmaq lazım. Necə sanksiya tətbiq eləsələr də, biz müdafiə sənayesi nazirliyi yaratdım. Amma biz sanksiya tətbiq eləsək, çöldə qalanlarmış. Yəni, Fransanın gərək ki, 32 nəyə qədər atom elektrik stansiyası var. Hamısı, təbii ki, uranla işləyirlər. Rusiya vurdu Fransanı, Afrikadan çıxartdı. İndi onun yeganə ümid yeri qalıb Qazaqistan. Və hamı da bilir, deməli, atom, uranı təyyarə ilə daşıma olmaz. Ya gəmi ilə, ya nə bilim, qata ilə daşıya bilərlər. Rusiya, Qazaqistandan da iki yol var Fransaya. Biri Rusiyadandır, Allah şükür o yol bağlıdır. Biri də Azərbaycandandır, bizdən keçir. Biz sanksiya tətbiq eləsək, görən nə olacaq Fransanın? Təkcə Fransanın yox, Almaniyada işığı, enerjini Fransadan alır. Ona görə belə şeylərdən qorxmaq, çəkinmək lazımdır. İtirər, kervan keçər, qoyursunlar. Və Niderland da adını dəyişib Hollandiyanın Niderland qoymaqla o zibillərindən qutara bilməz. Elə Hollandiyada Niderland. Mənim sözüm odur ki, bu sanksiyalardan qorxmaq lazım deyil. Fransa, Macronu, mən çox istəyərdim Macronu Azərbaycana dəvət eləyək, eləsinlər və gəlsin, öz gözü ilə görsün ermənilər burada nə törədir. Biz nə kilsə uçurdanıq, nə sinagog, çünki biz Allah evinə əl vurmarıq. Bütün Allah evləri, kilsə də, sinagog da, məscid də bizim üçün müqəddəsdir. Gəlsinlər, görsünlər, necə təmir edirlər Şuşada. Kilsəni. Amma Allah ki, mən əlimdə imkan olsa onu təmir eləməzdim. Elə xaraba da qalardı. Necə üzləri partlatmışdı. Diqqətinizə görə sağ olun.